Paşinyanın anası artık 13 ay kadınla döyüş təlimlerini uğurla başa vurduklarını ve Türk-Azerbaycan birleşmelerine karşı vuruşmağa hazır olduklarını ilan ediblər. Qumbara atan da daxil bütün atıcı silahlardan istifadə qaydalarını mənimsədiklərini bildiriblər. Çox maraqlıdır. Şuşanı da aldıq. Qarabağda artıq haylardan azad olmaq üzrədir. Görəsən, Annuşka hansı cəbhədə savaş aparacaq? Hə, bu haylar yaman bicdilər. Gələcəkdə nələr olacağını əvvəlcədən bilirlər. Anna yaxşı bilir ki, indi bizim yolumuz İrəvanadır. İrəvan Azərbaycandır.